bir xalçasına Azərbaycan güləşçisi Əhməd Nəbi Qvarzatyanov qalib gəldi. The winner on man B is Əhməd Nəbi Qvarzatyanov representing Azərbaycan. Bir xalçasına dəvət olunur, çəkisi 74 kilogramda olan güləşçilər. Batuhan Demirci, Türkiyə, Murad Süleymanov, Azərbaycan. Please welcome on man B wrestlers under 74 kilos. Batuhan Demirci representing Turkey, Murad Süleymanov representing Azərbaycan. Russian Federation, Ivan Lopez Azcu representing Cuba.